Hər birinizi salamlayıram dəyərli müdavimlər, abituriyentlər və şagirdlər. Uzun zaman sonra YouTube izahımızın yerdə qalan bölümlərini kanala yükləməyə başladıq və bugün kanalımızın ilk videosu olan Səfəvi Osmanlı müharibələrini çəkəcəyik. Daha doğrusu uzun zaman sonra kanalımızın ilk videosu olan Səfəvi Osmanlı müharibəsinin mərhələlərini çəkəcəyik. Biz bugün Səfəvi Osmanlı müharibələrinin birinci mərhələsindən danışacağıq. Gördüyünüz üzrə lövhəmizə Səfəvi Osmanlı müharibəsi başlığını qeyd etmişik. Səfəvi Osmanlı müharibəsinin birinci mərhələsi 1514-1555-ci illəri əhatə edir. Bu zaman Osmanlıda hakimiyyətdə Sultan Səlim, 1-ci Səlim, Azərbaycanda isə hakimiyyətdə Şah İsmail var. Əslində Sultan 1-ci Səlimdən əvvəl hakimiyyətdə olmuş 2-ci Bəyazidin dövründə Səfəv və Osmanlılar münasibətləri olduqca yaxşı sferadadır. Lakin Səlim hakimiyyətə gəldikdən sonra bu münasibətlər bir qədər körlanır. Münasibətlərin körlanmasının əsas səbəblərindən biri də Səfəvilərin öz hakimiyyətini geniş ərazilərə yayması və günü-gündən öz şan şöhrətini böyütməsidir. Buna görə də 1-ci Səlimlə Şah İsmail arasında müharibə başlayır. Lakin müharibədən qabaq onlar arasında müəyyən məktublaşmalar və s. artıq müharibənin olacağına xəbər verdiyindən hər iki tərəf özünə uyğun qüvvələrini toplayır. Hansı ki, indi baxaq Sultan 1-ci Səlim hansı qüvvələrə əl atır, Şah İsmail hansı qüvvələrə əl atır. Sultan 1-ci Səlim Venesiya və Macaristanla əlaqələr yaradacaq. Sultan 1-ci Səlim isə Portuqaliya və Roma papası ilə əlaqələr yaradacaq. Ona məktublar göndərəcək və öz ətraflarına tərəfdaşlar toplayacaqlar, necə deyirlər və tərəflər arasındakı müharibə qeyd edildiyimiz kimi 1514-cü ildə başlayacaq və burada hansı döyüş baş verəcək, indi ondan danışaq. 1514-cü ildə tərəflər arasında Çaldıran döyüşü baş verir. Çaldıran döyüşündə sayca üstün olan və yaxşı silahlanmış Osmanlı ordusu qalib gəlir. Və Şah 1-ci İsmail məğlub olur. Məhz elə Çaldıran döyüşü Şah 1-ci İsmailin hakimiyyəti illərində etdiyi birinci və sonuncu döyüş olur. Çünki bu döyüş qərb dövlətlərinin təkidi ilə baş versə də qardaşın qardaşı müharibəsi idi əslində. Və Şah İsmail nəyə görə qardaşına müharibə etdiyinə görə uzun müddət belə desək ki, kədər hissində olur və buna görə də artıq müharibələrdən üz döndərir. 1501-1524-cü illərdə hakimiyyətdə olmuş Şah 1-ci İsmaildən sonra hakimiyyətə onun oğlu Təhmasib gəlir. Şah 1-ci Təhmasib. Təhmasib 1524-cü ildən 1576-cı ilə qədər olur. Amma Təhmasib hakimiyyətə gəldikdə azyaşlı olduğuna görə əhali və həmçinin dövlət adamları ona qarşı etinasız yanaşırdı və onu hakimiyyətdə istəmirdilər. Lakin Təhmasib yaşa dolduqca, həddi buluğa çatdıqca öz bacarıqlarını, məharətini göstərmiş, ordu quruculuğuna xüsusi diqqət yetirmiş, hətta özbəklərlə müharibə aparmışdı. Bu zaman Osmanlıda da hakimiyyət dəyişir və hakimiyyəti artıq Səlim yerinə 1-ci Süleyman gəlibdir. 1-ci Süleyman da Təhmasibin başının özbəklərə qarışdığından istifadə edərək Azərbaycana müəyyən müddətlərdə yürüşlər eləyəcək. İndi isə Şah Sultan Süleymanın Azərbaycana olan yürüşlərindən danışacağıq. Lövhəmizi təmizləyək və ondan danışaq. Dediyimiz kimi Şah 1-ci Süleymanın Azərbaycana yürüşlərindən danışacağıq. Şah 1-ci Süleymanın Azərbaycana birinci yürüşü 1534, ikinci yürüşü 1535, üçüncü yürüşü 1548 və nəhayət dördüncü yürüşü 1554-cü illəri əhatə edir. Birinci yürüşündə Süleyman Azərbaycana gəldikdə Təbriz şəhərini tutacaq, Təbrizi tutur. Biz isə ona qarşı yandırılmış torpaq taktikasından istifadə edirik. Yandırılmış torpaq taktikası. Yandırılmış torpaq taktikasının mahiyyəti nədir? Daşına bilən bütün hər şeyi daşıyırıq, aparırıq, su quyularını doldururuq, əkin sahələrini yandırırıq ki, düşmənin əlinə heç bir şey keçməsin. Şah 1-ci Təhmasib yandırılmış torpaq taktikasını Süleymana qarşı istifadə edibdir. Bunu xüsusən yadınızda saxlayın. Lakin Təbrizdə Osmanlı qüvvələri çox möhkəmlənə bilməyəcəklər. Nəyə görə? Çünki hava şəraiti, ərzaq qıtlığı və s. hər birisi onların buradan getməsinə gətirib çıxaracaq. 1535-ci ildə gəldikdə də Təbrizi tutacaq. Biz yenə də yandırılmış torpaq taktikasını edəcəyik. Lakin eyni həmən nəticədir. Yenə də Təbrizə möhkəmlənə bilmir və bizə yandırılmış torpaq taktikasından istifadə etdik. Üçüncü yürüşü təhrik vasitəsilə olacaq. Hansı ki, Əlqas Mirzə. Kimdir bu Əlqas Mirzə? Şirvan bəylər bəyidir Əlqas Mirzə və Təhmasib Şirvanı ələ keçirdikdən sonra onu bura hakim təyin edib. Lakin Əlqas Mirzə müstəqil siyasət yeritmək istədiyi üçün Şah Sultan Süleymana sığınır və onu Azərbaycana müharibə etməyə təhrik edir və buna görə də Sultan Süleyman
1548-ci ildə Azərbaycan öz ordusu ilə bərabər yürüş edir. Lakin bu yürüşdə belə desək ki, bir qədər əraziləri ələ keçirsə də geri çəkilmə məcburiyyətində olur. Bu səfər Səfəvilər geri təqib edərək gedir və onların Muşa qədər ərazilərini ələ keçirirlər. Muşa qədər olan ərazilərini ələ keçirirlər. Daha sonra Sultan Süleymanın sonuncu yürüşü 1554-cü ildə olur. 1554-cü ildə onlar Azərbaycana gəldikdə tərəflər arasında Buğurt döyüşü olur. Yəni birinci mərhələnin artıq ikinci döyüşüdür. Birinci döyüşümüz dedik Çaldırandı, ikinci döyüşümüz isə olacaq Buğurt döyüşü. Buğurt döyüşündə Səfəvi qüvvələri qalib gələcəklər. Osmanlılar məğlub olur 1555-ci ildə Amasya sülh müqaviləsini bağlayacaqlar. Amasya sülh müqaviləsinə görə Osmanlı qüvvələri haranı götürəcəklər? Qüvvələri Qərbi Gürcüstan, Ərəb İraqı və Bağdadı götürəcək. Səfəv qoşunları isə Şərqi Gürcüstanı və bütün Azərbaycanı götürəcəklər. Bütün Azərbaycan. Bununla da Səfəv-Osmanlı müharibələrinin birinci mərhələsi başa çatacaq. Səfəv-Osmanlı müharibəsinin birinci mərhələsi başa çatdıqdan sonra Şah Təhmasib Azərbaycanda bir sıra hadisələr, belə desək ki, Azərbaycan tarixinə bəxş eləyəcək. İndi keçək Şah 1. Təhmasibin hadisələrinə. Gəlirik biz burada artıq Təhmasibin işğallarından Azərbaycanda keçirdiyi siyasətdən danışmağa. Bu başlıq burada da qaldı, problem yoxdur. Təhmasib hakimiyyətə gəlib artıq Osmanlılarla da müharibə aparır və bu müharibələrin gedişatında Azərbaycanda da bir sıra işğallar həyata keçirir. Hansı ki 1538-ci ildə Şirvan üzərinə yürüş edir, yəni Şirvanşahlar üzərinə. Şirvanşahlarda da bu zaman artıq hakimiyyətdə Şahruxdur. Və bu yürüşün nəticəsində Şirvanşahlar dövləti süqut edəcək. Şahrux aparıb Təbrizdə edam olunacaq və bundan sonra Şirvanşahların ərazisi daxil olacaq Səfəvilərin hakimiyyəti altına. Bundan sonra Şah 1. Təhmasib 1551-ci ildə Şəki hakimliyini ləğv edəcək. Şəki hakimliyi süqut edəcək. Və bu süqut nəticəsində Şah 1. Təhmasib Azərbaycanı vahid halda birləşdirmiş olacaq. Vahid halda birləşdirdi. Bu formada Təhmasib dönəmində ümumiyyətlə Səfəvi dövlətinin yüksəliş dövrlərindən, gücləndiyi dönəmlərdən biridir və Təhmasibi yaxşı-yaxşı yadda saxlamalıyıq.